Salam əziz şagidlər, hər birinizi xoş gördük. Mən Orcova Gülər, Fest tədris mərkəzinin riyazət müəllimiyəm. Bu gün sizlerle birlikdə təqdim etdiyimiz 10 suallıq sınağın izahına baxacağıq. Xatırlatmaq istəyirəm ki, bu sınaq bizim natural ədədlər mövzumuza aid olan sonuncu, yəni 4-cü sınağımızdır. Bundan əvvəl olan sınaqlarımız ödənsiz WhatsApp qrupumuza paylaşılıb. Əgər siz də bizim ödənsiz WhatsApp qruplarımızda paylaşılan sınaqlardan bundan əlavə video dərslə izahlarından faydalanmaq istəyirsinizsə, 077 598 38 00 menecer nömrəsinə yazaraq həmin qruplara daxil ola bilərsiniz. İndi isə başlayaq sınağımızın izahına. 1-ci sual. Bölən 5, natamam qismət 14 və qalıq 3 olarsa, bölünəni tapın. Gəlin yazaq. Bölünənin neçə olduğunu bilmirik. Doğrudurmu? X ilə işarə edirəm. Bölən 5-dir. Bölünsün 5 bərabərdir. Natamam qismət 14 yazdıq. 14. Qalıq isə 3-ə bərabərdir. Qalıq oldu 3. Bölünəni necə taparıq? Baxın, x bərabərdir. Yadda saxlayın, qalıqı bölmə dərsinə aiddir. Bölünəni tapmaq üçün böləni natamam qismətə vurub üzərinə qalığı gəlsək, bölünəni tapmış olarız. Bizdən atıman qismət 5-dir. 5 vurulsun 14, üzü istəyəm. Bölən 5-dir. Natıman qismət 14-dür. 5 vurulsun 14 + 3. 5 * 14-də 70, üstünə də 3 gələndə 73. Deməli tapdıq ki, x = 73-ə, yəni bölünən 73-ə bərabərdir. Düzgün cavab D bəndidir. Keçirik növbəti suala. 2-ci sual. A və B qarşılıqlı sadə ədədlər olarsa, əbop AB-ni tapın. Yadımıza salaq, qarşılıqlı sadə ədədlər nəyə deyilirdi? Ortak böləni yalnız 1 olan, yəni vahidə bərabər olan ədədlərə qarşılıqlı sadə ədədlər deyilirdi. Və bu bizim Əbob-Əkob dərsimdə qızıl qaydamızdan biri idi. Qarşılıqlı sadə ədədlərin Əbobu vahidə bərabərdir, yəni 1-ə. Bəs Əkobu nəyə bərabər idi? Qarşılıqlı sadə ədədlərin Əkobu bu ədədlərin hasilinə bərabərdir, yəni a vurulsun b-yə. Amma burdan Əbob istədiy üçün düzgün cavab D bəndi olmuş olur. Keçəy növbəti suala. 3-cü sual. 9-cu sinif şagidləri məktəb rəhbərliyi ilə birlikdə uşaq evini ziyarətə getdilər. Onlar aldıqları 80 şokolad və 100 bulkanı həmin uşaqlar arasında bərabər böltdülər. Uşaq evində ən çox neçə uşaq tərbiyə alır? Bəzən bu tip məsələlər bizim şagidlərimizi çaşdırır. Yəni Əbob ilə yoxsa Əkob ilə işləməlidirlər? Onlar çaşılırlar. Lakin bir hissəyə diqqət etmək lazımdır ki, baxın, bizə deyir ki, 80 şokolad və 100 vulkanı həmin uşaqlar arasında bərabər böltdülər. Yəni 80-in də bölündüyü bir ədəd var, 100-ün də bölündüyü bir ədəd var və bu ədəd bizdə uşaqların sayını bildirəcək. Hər ikisinin ortaq bölündüyü ədədi tapmaq, onların nəyini tapmaqdır? ƏBOB-unu tapmaqdır. Deməli qeyd edirik ƏBOB 80 və 100. Baxın uşaqlar, bir daha təkrarlayırəm. 80 və 100. Burada deyir ki, bu şokolad və bulkanı uşaqlar arasında bərabər bölürlər. Deməli, həm 80-in, həm də 100-ün bərabər bölündüyü bir ədəd var. Ortak bölənən tapmaq, elə bunların ƏBOB-unu tapmaq deməkdir. Yadımıza salırıq, iki ədədin ƏBOB-u necə tapılır? Əvvəlcə hər bir ədəd sadə vuruqlarına ayırır. Gəlin həm 80-i, həm də 100-ün sadə vuruqlarına ayıraq. 80 2-yə bölünür. Etdi 40. 2-yə bölünür 20, 2-yə bölünür 10, yenidən 2-yə ye bölünür 5, 5-ə e bölünür 1. 100. 100 2-yə bölünür, e, deməli 50. 50 2-yə bölünür 25, 25 5-ə e bölünür, 5 edir, 5 də 5-ə e, 1. Və əbob ortaq bölündən olduğu üçün biz, deməli, ortaq olanlar həm 80-in sadə vuruqlarında, həm də 100-ün sadə vuruqlarında olanları seçməliyik. Baxın, 2, birinci 2. Burada da var, burada da var. 2-ci 2. Iki, burada da var, burada da var. Baxaq, 3-cü 2-ni götürə bilmərəm, çünki bu tərəfdə yoxdur. 4-cü 2-ni də götürə bilmərəm, amma 5-i götürə bilərəm. Niyə görə? Çünki 5 burada da var, burada da var. Ortaq olan sadə vuruqları tapdıq. Bəs sonra nə etmək lazımdır? Onların hasilini tapmaq lazımdır. Hasil, yəni vurma deməkdir. 2 vurulsun 2 vurulsun 5. Bu da bərabərdir. 2-ni 2-yə vuranda 4, on da 5-ə vuranda cavab etdi 20. Tapdıq ki, 80 və 100, baxın, 80 şokolad 100 bulka 20 uşaq arasında bərabər bölünüb. Elə testdən biz də bizdən bunu istəyirdi ki, uşaq evində ən çox neçə uşaq tərbiyə olur? Düzgün cavab A bəndi, yəni 20 uşaq tərbiyə alır. Keçən növbəti suala, 4-cü sual. A ədədi B-yə tam bölünürsə, əkob AB aşağıdakılardan hansına bərabər olar? Baxın, A ədədi B-yə tam bölünürsə, nə deməkdir? Məsələn, 8 2-yə tam bölünür, 4. Burada 8 adlanır bölünən, 2 adlanır bölən. İndi burada da bizə deyilir ki, testimizdə A ədədi A ədədi B-yə tam bölünür. A bölünəndir, B böləndir. Yenə burada bu sualda bir qayda qarşımıza çıxdı. Əgər ədədlərdən biri bölünən, biri bölən olarsa, bu ədədlərin əkkobu bölünənə, yəni böyük ədədə bərabər olmuş olacaq. Baxın, burada bizim bölünənimiz A-dır. Çünki deyir axı A B-yə bölünür. Əkkob AB A-ya bərabər oldu. Testimizin düzgün cavabı o'dur, C bəndidir. Keçən növbəti suala. 4-ə, 5-ə və 6-ya bölündükdə, 4-ə, 5-ə və 6-ya bölündükdə qalıqda 1 alınan ən kiçik ədədi tapın. Uşaqlar, yadda saxlayın ki, bu tip e, sualları, bu tip misalları siz necə həll etməlisiniz? Baxın, əvvəlcə elə bir ədəd tapmalısınız ki, həm 4-ə, həm 5-ə, həm də 6-ya bölünsün. Bir daha təkrarlayiram. Əvvəlcə elə bir ədəd tapmalıyıq ki, həm 4-ə, həm 5-ə, həm də 6-ya bölünsün. Bəs yaxşı, bu ədədi necə taparıq? Bu ədəd 4, 5 və 6-nın əkkobu deməkdir. Əkkob 4, 5 və 6. 3 ədəd olmalı sizi qorxutmasın. Adi əkkobun tapılma qaydəsindən tapaq. 4-ü ayırım sadə vuruqlarını. 4 2-yə bölünür. 2 İki, 2-yə bölünür. 1 5-i ayırıram sadə vuruqlarına. 5 beşə bölünür. 1. Və nəhayət 6-nı ayırıram sadə vuruqlarına. 6-nı 2-yə böləndə 3, 3-ü 3-ə böləndə 1. Əkobun tapılma qaydası. Böyük ədəd götürülür, 6. Baxın 4, 5, 6 hansı böyükdür? 6 böyükdür. Daha sonra baxırıq. Kiçik ədədlərin sadə vuruqlarında olub, böyükdə olmayanə vurulur. Fikir verin. Bu 2 bu 6-da var. 6-nın sadə vuruqunun içərisində var. Ona görə buna vura bilmərəm. Amma ikinci 1 2. 6-nın sadə vuruqlarında yoxdur. Deməli bu 2 vurulacaq. Bir də vurulsun. Baxın 5. 6-nın sadə vuruqlarının içərisində yoxdur. Deməli 5 də əkkop tapılan zaman vurulmalıdır. Bərabərdir 6 vurulsun 2 12 12-ni də 5-ə vursaq 60. Deməli tapdıq ki, həm 4-ə, həm 5-ə, həm də 6-ya bölünən ədəd 60-dır. Amma bizə nə deyir? Deyir, qalıqda 1 alınsın. Sonra tapdığınız ədədin üstünə, baxın, verilən bu qalığı gəlin. Bitdi. Cavab bərabərdir 61-ə. Testimizin düzgün cavab variantı oldu B bəndi. Keçə növbəti suala. 6-cı sual. Həm 2-yə, həm də 7-yə bölünən neçə 2 rəqəmli ədəd var? Baxın, neçə iki rəqəmli ədəddir? Siz bu, e, belə deyim, ədədləri 10 ilə 99 arasında axtarmalısınız. Doğrudurmu? Çünki iki rəqəmli deyil. Bəs yaxşı, bu tipləri necə həll edərək? Baxın, həm 2-yə, həm də 7-yə bölünən dedikdə, yəni bu hansı ədəd nəzərdə tutur? Gözümüzün qarşısına gətirək. 2 və 7-nin vuruqlarıdır hansı ədədin? 2 x 7 14-ün vuruqlarıdır. Deməli, bizdən soruşur ki, baxın, həm 2-yə, həm 7-yə 14-ə bölünən neçə iki rəqəmli ədəd var? Bu tip misallarda mən bura qeyd etdiyim ki, uşaqlar siz də öz dəftərinizə qeyd edin ki, yadınızdan çıxmasın. Birinci ilk ədədi tapırsınız. Yəni ilk iki rəqəmli ədədlər içərisində o hansı ədəddir ki, 14-ə bölünür? Elə 14-ün özüdür. Yazaq bura ilk ədəd 14. Bəs son ədəd hansıdır? Sonuncu ədədi tapırsınız. Təbii ki, 99 olmayacaq. Çünki 99 14-ə bölünmür amma son ədəd 98 götürə bilər. Çünki 98 14-ə bölünür. 7 dəfə düşür. Aha, indi burada neçə iki rəqəmli ədəd olduğunu tapmaq üçün baxın yazaq. N sayı yəni tapmaq üçün son ədəddən çıxacaqsınız ilk ədədi, böləcəksiz ilk ədədə, üstünə 1 gələcəksiniz. Bir daha təkrarladım. Son ədəddən çıxacaqsınız ilk ədədi böləcəksiz ilk ədədə. Daha sonra daha doğrusu burada ilk ədəd yox, gəlin fərqi yazaq, ədədlər arasındakı fərq, fərqə böləcəksiz və üstünə 1 gələcəksiz. İndi izah edək. n bərabər sonuncu ədədimiz 98 - ilk ədədimiz 14-dür. Baxın uşaqlar, fərq deyəndə, yəni nəyə nəzər də tuturam? 14-ə bölünən birinci ədəd 14-dürsə, növbətə ədəd hansıdır? 28-dir. Növbətə ədəd hansıdır? 42-dir. 14-ə -də bölünən ədədlər. Baxın Bu ədədlər arasında neçə vahid neçə vahid fərq var? 14 vahid fərq var. Yəni fərq e, bura yazmaqda fərq e, yazmaqda məqsədi sırf ədədlər arasındakı fərqi göstərməkdir. Bu da 14-dür. Yazdıq 14 + 1 = 98 - 14 = 84. 84-ü bölək 14-ə. Cavab edər 6, 6-nın üstünə 1 gələrik, cavab edər 7. Deməli, həm 2-yə, həm də 7-yə, yəni 17-yə 14 14-ə bölünən cəmi 7 dənə ədəd var. İki rəqəmli ədəd var. Testimizin düzgün cavabı oldu E bəndi. Keçə növbəti suala. 7-ci sual. 7-ci sualda deyilir. A = 2 * 3^2 5^2 və B = 2^2 vurulsun 3 vurulsun 5 vurulsun 7 olarsa ekop ab-ni tapın. Biz bilirik ki, ədədlər bizə, yəni natural ədəd formasında verildikdə, məsələn, ekop 80 və 100 nümunə kimi yazıram. Bu formada verildikdə qaydamız necə idi? Hər bir ədədi sadə vuruqlarına ayırırdıq. Ondan sonra ekopun tapmağa başlayırdıq. Doğrudurmu? Bəs yaxşı bizə ədədlər, yəni a və b ədədi bu formada sadə deməli sadə vuruqların hasili şəklində bir də onun qüvvətə şəklində göstərilirlərsə bu formada onda biz əkobu necə tapırıq? Yadınızda saxlayın uşaqlar. Yazıram bura. Əkob A B-ni tapanda qaydamız belədir. Əkob tapanda qüvvətlərdən üstü böyük olanlar götürülür, bir də ortaq olmayan sadə vuruq götürülür. Diqqətlə baxaq A və B ədədlərinə. Burda 2 üstü 1-dir. Yəni yazılmasa belə 2 üstü 1-dir. Burda 2 iki üstü 2-dir. ƏKOB-da qüvvəti böyük olan götürülür. Yazdıq 2 üstü 2. Vurulsun. Keçək 3 vuruğuna. Burda 3 üstü 2-dir, burda 3-dür. Deməli qüvvəti böyük olan 3 üstü 2 götürülür, vurulsun. Burda 5 üssü 2-dir. Burda 5-dir. Qüvvəti böyük olan 5 üssü 2 götürülür, vurulsun və baxırıq ki, 7 vuruğu, baxın bu 7 sadə vuruğu var. Ha? Bu B-də var, yəni B-nin sadə vuruqları içərisində var, amma A-da yoxdur. Qaydanı deyəndə belə dedik. Ortak olmayan sadə vuruq belə ƏKOB-un tapılmasında götürülür. Deməli vurulsun 7. = İndi gəlin hesablayaq. 2 üssü 2 = 4 3^2 9 5^2 25 * 7 = Səmərəli üsulu nun hesablaq. 4 * 25-ə vursaq 100 * 9 * 7-yə vursaq 63 və 63-ü də 100-ə vursaq cavab 6300 alınır. Yəni testimizin düzgün cavab variantı oldu B bəndi. Aha, ümid edirəm ki, hər birisi şey aydındır. Keçəy növbəti suala, 8-ci sualımız Ədədi 21-ə böldükdə qalıq hansı ədəd ola bilməz? Yenə bizim qalqı bölməyə aid olan qaydalarımızdan biri. Biz bilirik ki, hər hansısa bir ədəd idi, məsələn, 21-ə bölünüb bizdən qalıq neçə ola bilməz? Bunu soruşur. Əgər ədəd 21-ə bölünürsə, deməli bu 21 bölən hesab olunur, bölən sayılır. Və qalqı bölmə mövzusunda belə bir qaydamız var ki, qalıq Hər zaman böləndən kiçik olmalıdır. Nə ona bərabər ola bilər, nə də ondan böyük ola bilər. Qalıq hər zaman böləndən kiçik olmalıdır. İndi bizim bölənimiz 21-dirsə, deməli alına biləcək qalıqların hər biri 21-dən kiçik olmalıdır. Variantlara baxaq. A bəndində 16. Bəli, 16 21-dən kiçikdir. Yəni bu ola qalıq ola bilər. Ona görə bu variantı silirəm. Bizdən ola bilməz soruşur. B bəndində yazıb 20. 20 21-dən kiçikdir. Deməli bu da ola bilər. C bəndində 18, 18 21-dən kiçikdir. Bu da ola bilər. E bəndində 1 verilib. 1 21-dən kiçikdir. Bu da ola bilər. Amma D bəndində 22 verilib. Baxın, mən necə deyə bilərəm axı? 22 21-dən kiçikdir. Bu müqayisə doğru deyil. Deməli, elə testimizin düzgün cavab variantı da olur D bəndi. Niyə görə? Çünki ədədi 21-ə böldükdə qalıq heç vaxt ondan böyük ola bilməz. Testimizin düzgün cavab variantı oldu D bəndi. Keçəy növbəti suala. 9-cu sual. Aşağıdakı ifadələrdən hansı doğrudur? Bu sualı həll etmək, üçün, yəni həll edə bilmək üçün ƏBOB və ƏKOB mövzusuna aid olan düsturları yaxşı bilmək lazımdır. Yalnız bu yolla bu sualın cavabını tapa bilərik. A bəndində yazılıb. C bərabərdir Əbob AB bölünsün Əkobab. Əvvəlcə deyim ki, burada C nədir? C A və B ədədlərinin ortaq olmayan sadə vuruqların hasilidir. Yəni bunu bir dəfəlik yadımıza saxlayaq. Bəs yaxşı, A bəndində verilən bu ifadə doğrudurmu? Xeyr, doğru deyil. Niyə görə? Çünki düsturumuz belədir ki, A və B ədədlərinin ortaq olmayan sadə vuruqlarının hasili, yəni C, bu ədədlərin Əkobunun Əkobunun vədlərin əkobunun əbobuna nisbətinə bərabərdir. Əbob a b. Fikir verin, burada tam tərsi verir. Əbob bölünsün əkob yazıb. Ona görə doğru deyil. Düzgün versiyasını burada qeyd etdim. B bəndində yazılıb əbob k vur a, bir də k vur b bərabərdir k üsə gəlsin əbob ab. Burada k ortaq vuruqdur. Burda baxın üstəgəlmə olmamaldı niyə görə? Düzgün versiyanı qeyd edirəm. Gəlin bərabərindən sonra qeyd edim. Bərabərdir k vurulsun olmalı idi. Çünki biz deyirik ki, əgər A və B ədədlərinin ortaq A və B ədədlərinin ortaq vuruq çıxara biliriksə, bu əbop işarəsinin xaricinə çıxardığı anda hasil şəklində burada vurma olmalı, vurma şəklində göstərməli idi. Amma burada toplama verdiyi üçün B bəndində düzgün cavab olmadı. C bəndində abob ab = sürətdə a vur b məxrəcə kök altında c verilib. Xeyr, bu da doğru deyil. Çünki düsturumuz abob ab = ümummilikdə kök altında a vurulsun b bölünsün c-dir. Əsas düstur budur. C bəndə düzgün olmadı. D bəndində ekob AB = A * B * kök altlı C. Yenə doğru deyil. Niyə görə? Çünki düstur bu formada olmalı idi. ekob AB = kök altında A * B * C. Yəni ümumilikdə kök altında olmalı idi. D bəndi də düzgün olmadı. E bəndində ekob AB * ekob AB = A, A * B-yə. Bəli, artıq düsturlarımızı yaxşı bilən şagitlərimiz bilir ki, E bəndi bizim doğru cavabımızdır. Və bu düsturda qayda kimi demiş olsaq, bu formada ifadə edirik ki, A və B ədədlərinin və ya iki ədədin, belə də deyə bilərsiniz, iki ədədin əkobu ilə əbobunun hasili bu ədədlərin hasilinə bərabərdir. Yəni A vurulsun B-yə. Keçək növbəti sualımıza. Nəhayət sonuncu, yəni 10-cu sualımız. Bölən 5 olarsa, A-na bilən qalıqların cəmini tapın. Baxın, bölən 5-dirsə, biz dediyik axı, qalıq qalıq böləndən kiçik olmalıdır. İndi bölənin yerində 5 dayanıbsa, mən də fikirləşirəm ki, qalıq hansı səddətlər ola bilər ki, 5-dən kiçik olsun. Bu 1, 2, 3 və 4 ola bilər. 5-in özü heç vaxt ola bilməz. Yəni qalıq 5-ə bərabər ola bilməz, bir də 5-dən böyük ola bilməz. İndi bu ədədlərin cəmini istəyirsə 1 + 2 + 3 + 4 = 1 + 2 3 3^3 6 6^4, yəni 10-a bərabər. Testimizin düzgün cavabı A bəndidir. Və qısa olaraq belə bir qeydi də mən vurğulamaq istəyirəm ki, bu tip sualları düsturla da həll edə bilərsiz. Yəni alına biləcək qolluqların cəmi deyilsə, mütləq bu hissəyə diqqət edin. Alına biləcək qolluqların cəmi deyilsə, bu düsturdan istifadə edə bilərsiniz. n vurulsun n-1 bölünsün 2. Burada n böləndir n oğdu bölən. Gəlin yoxlayaq. Bölən 5-dirsə, baxın, bölən 5-dirsə, yazıram 5 vurulsun mötərizədə. 5 çıxılsın 1 bölünsün 2. Bu da bərabərdir 5 beş vurulsun. 5-dən 1 çıxanda 4 bölünsün 2, 5-i 4-ə vuranda 20, 20-ni də 2-yə böləndə cavab 10. Yenə burada A bəndi onu almış oldu. Yəni hansı üsulla, hansı yolla gedirsə isə gedin. Teskin testin düzgün cavab variantı A bəndini almış olacaqsınız. Belə uşaqlar, bu da bizim sınağımızın sonuncu sualı. Bir daha atratmaq istəyirəm ki, bundan əvvəlki natural ədədlər mövzusuna aid olan 3 sınaq bizim WhatsApp, ödənsiz WhatsApp qrupumuzda paylaşılıb. Əgər siz də ödənsiz WhatsApp qruplarımızda paylaşılan sınaqlardan, həmçinin video dərslərlərdən faydalanmaq istəyirsinizsə, 077 598 38 00 nömrəsinə yazaraq bu haqqında ətraflı məlumat əldə edə bilərsiniz. Videonu bəyənməyi və kanalımıza abunə olmaq unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.